Sabır. Canım, canım. Canın cennete, mama kurban. Ölmedim bugünkü günde gördüm. Kurban olarım sana ama sen ant veririm o babamız elvidaya. Akşam toyda az iç. Ay ana, ben bugün toyum. Ben toyum günü içmeliyim de başka ne bak içim ki? Bala, konum konuşunun, konum akrabanın ağzına düşmekten korkuram. Deden kimi toy gecesi içersen gelir yatarsan konşuda. Ay ana, ben uşağım, uşağım ben. Ben bilmirəm kimlə nə qədər içirəm, necə içirəm. İçib qutarandan sonra gəlib evimdə yıxılıb yatacağam. Dədən də o vaxt elə deyirdi. Mən özüm bilirəm nəyə necə eləmək lazımdır. Amma toyumuzdan 3 gün keçmişdi. Atamla anam, yəni sənin babamla nənəm. Bizə qonaq gəlmişdilər. Oturub dədə balı o qədər içdilər ki, axırda dalaşdılar. Ondan sonra 5 il babam kürəkəni danışdırmadı. Demi, onu mənə danışmışsan da, ayana bir dəfə. Danışmışsan, özə günə orada babamda olub. Dədəmi çox içirdirib də, ona görə dalaşıblar olar. Sənin dədəndə də az olmuyub, ha. Nə var, nə var? Babam dədəmə bir dənə şapalaq vurub. Kəs qaçıb uçaskovaya xəbər edir. Yekə kişi də utanmır. Adam da qaynatasından şikayət edir, bala. Ay, mama, hirslənmə də, o keçmişdə olub da. Qurban olun, qutar o söhbətləri. Sən xoş gündən danışır. Abışın toyudur, oğlumun toyudur. Abış toyun mübarək, abəy toyun mübarək, mama sənə qurban olsun. Olmuyor sənə bu mahlılarla. Mənə bax, qulaq az. O dermantin kişi var. Mikrofonu ona vermə, dünənki kimi olmasın. Qonaqlar gələndə diricəklər ki, burada kimdir bu klonluq eləyir? Ayıb deyil, cəmatın dilini dişinə düşərik. Ay ana, mən neyiniyim sənə qurban olum, qonşudur. Həm də dedi, mən aqsaqqal kimi məhsizə iştirak edəcəm. Hədə aqsaqqalı o günə salarlar. Özü istədə dedi, mikrofonu ver, mən mahnı oxuyum. Mən neyiniyim, xəttinə deyim cəmatı. Sən bilirsən, axşamı, həmin ciyər axşamın gecəsi nə olur? Nə olur? Onun arvadı bunu o qədər döyüm. Bir ayağı üstə, səhərə kimi küncdə saxlayım. Ha, yazıq, neynəsin? Vay, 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 arvadlar var imiş. O vaxtın arvadlarının ağzı neydi kişinin yanında artıq əsik danış edilər. Gör indi o qara gün nələr çəkir arvadından. Dermantin özü özünü bu günə salıb. Dermantin pis adam deyil, yaxşı qonşudur. İndi qisməti belə gətir, neynəyək? Heç nə. Mən gedim. Mənə bax, deyən gün, deyən toya necə hazırlaşmışsınız? Yüksək səviyyədə. Aynen, bilirsən hazırlıqların nə fərq edir. Hərəsində bir iş tapışmışam. Hamı öz işin başındadır, narahat olma. Sən Allah, o mələyə deyən ki, qonaqları yeməyi aparanda dadına baxmasın. Axşam boşqabdan bir tikə ət tapmadım. Elə bax, çənəsi işləyir, çənəsi işləyir. Soruşanda da deyir ki, mən diyetdəyəm. Ayana, mənə də eyni sözü deyir də, nə bax soruşuram, diyetdəyəm deyir. Ət çəkən maşın kimi şaq qaşaraq işləyir, üydür, qızım, mən neyini bilir. Mən əvvəllər elə bilirdim, saqqız çeynir. Yox, ayana, onun adətidir. Nəsə, mən durum, gedim. Dur. Sən də hazırlaş, ha, axşama hazırlaş. Yaxşı. Ay Allah, bircə bu toyu da başa versəydik, heç dərdim olmazdı. Ay bəy toyun mübarək, abış toyun mübarək, ay bəy toyun mübarək, abış toyun mübarək. Ay, yoruldum ha, yoruldum. Mədəm də sirilir, biraz atışdırım. Deyirəm ki, bir insan nə qədər evlənər, ki bu evlənənlərin barmağı bala batır. Yarılıq mələk, bütün günü iş görür. Hamı öz keyfində damağında mələk, onu elə, mələk bunu elə. Dilbər bacı ora göndərir mələk, Dilbər bacı bura göndərir mələk. Axı zamanlarda Dilbər bacı nəsə əlini ağdan qaraya da vurmur. Yazıq mələk. Bütün günü iş görür, mələk. Su gətli, mələm, onu ilə, mələm, doyuqları yemləm. Yetka, İlham pərindən danışırsan, sən nə olub öz-özlə burda bayaqdan razqavur. Damatçıq deyəsin. Xosu. Ay, can. Sən vabşi ağzımı açmam. Baş üşmədim, ha. Xosun bəkə kiminsə yanında bir aşıbqası var. Baş üşmədim, nəşə danışmayayım, Allah, xosu elə danışmaq üçün yaranıb da, la.
Mən başa düşmədim, Xosu. Dünən sənə düz 5 dəfə dedim ki, Xosu, qurban olum, o son üstündəkiləri sonra yox, ver mənə. Neynədin? Eşitdin məni? Ayşən bu tərəfdən mənə deyirsən ki, orada ətdən, zatdan, yeməkdən mənə götür. Cəmşid də o tərəfdən deyəm ki, qaqa, o sümükləri ver, sümükləri ver, mən yiyeyim. Mən də hansı ofusu eləyim, la? Deməli, Cəmşidin sözü mənim sözümdən artıqdır. Başa düşdüyü Xosu, çox sağ ol. Necək onu tuturub, burada zəhdi var ya. Gözümə işıq gəldi. Ay, sən işığın üzə çox yazır. Heç. Maqa, səncə bu paltarlardan hansın giyim? Dibər, mən nə deyim, ay Dibər? Özün hansını istəyirsən seç giyin də. Amma arvadın çağırıb desəydi hansın geyim, deyəcəkdir hansın istəyirsən ki, onsa sənə hər şey yaraşır, əgər ona bir şey yaraşırsa. Dilbar, sən bir qaribə söhbət edirsən, Dilbar. Sən hamıdan yaxşı bilirsən ki, Dilbar, hansı paltarı geyinmək olar, hansını geyinmək olmaz. Bilirəm də kapriz adamsan, toyda bütün günü başıma vurasan ki, sən dedin, mən də geyindim. Bacın amı, bacın. Tək madar bacın. Bir dənə. Yadında saxlama, ağa. Qaranquş gəldi gedərdi. O gəlir gedir qaranquş. Sən, maqa, sərçədən müqayət ol. Sərçə burada qalır da, düzdür. Çox sağ olun, Dilbər xanım. Çoxsaylı şikayətdən sonra qara mamba ilanından qaranquşa bənzətdiniz. Mən bilmirəm bu sevinç istərmi nətər izah eləyim. Oradan bura yekəxana danışma. Deyəsən, özümü yaxşı hiss eləyirsən. Səsini kəs, otur yerində. Bir dənə sevinç hissini də ifadə eləyə bilmirsən. Maqa, bütün günahlar səndədir. Hamısı sənin günahındır. Dibar, mənim nə günahım var? Kişi də ölsən, göt çək kirlən ağzının üstündən də. Dilbər, mən kişiyəm, mən vuran əlimdə var, necə lazımdır, şillə də vura bilirəm mən. Amma Dilbər, indi kör, birinci sən başladın da, sonra deyirsən, maral günahkardır. Heyf, maqa, heyf sənə verdiyim zəhmətdən, heyf sənə verdiyim əməkdən, tərbiyədən, heyf, çox heyf. Yox, Dilbər, elə demə də, Dilbər, sən verirsən də, bu tərbiyəni vermirsən, necəsən, Dilbər. Maqa! Bəlkə gəlib arvadla bir baş çəkəsən. Bir gəl, bax, gör, nə yaraşır, nə yaraşmır. Səhərdən qeyvə oturmuşsan adaptor adından orada, mən də burada səni gözləyirəm axı. Bax, dinlərə var, elə. Gəldim də, aşkım, gəldim də. Aşkım, gəldim də, aşkım. Aşkım, baxsana bana, aşkım. Aşkım, ağlasam sənə. Aşkım. Nə də bu, nədir? Bütün günü bir adam neçə dəfə aşkım deyə bilər. Adamın əti də dökülür. Sən aşkın ölsün, aşkınsız qalasın. Allah bax. Cəhənnəmə deyəsən, elə bunu giyərəm. Bəlkə bunu giyim. Toy, toy, toydu bugün, abış evlənir, toydu bugün. Rələrəm, rələrəm, rələrəm. Olaram, dəm. Ay, Camış. Belə yaxşıdır. Nətər görsəndim. Az, gelin, bax. Bu stilozif kəşfisən. Hoşuna gəldi, ləmi? Dayımındanı superdir. İnanırsan, toyda bütün qadınlar sağa baxacaq. Nə olsun? Zaten sən mənə baxa bilmirsən, yaxşı. Az, indi işləmirəm deyə bunu hər dəfə mənim başıma niyə sel ki vırırsan ki? Bir toya nəsə alacaq? O deyil. Dədənə deyərsən, pul göndərərdən, o boydana market işlədir. O boydana tükən elə dedin ki, dədəmi tanımırsan. Ayrıca pul verməsin deyin, gedib o dayımın qəşət dikindi material bir əkəbdə tükənim var. Oradan bir balaca polqa götürüb, orada tükən açmışsın. Dədəmi tanımırsan. Az, bəs onda niyə hər yerdə ağız dolusu danışıb, dədənin tükənin təriflisən ünvanına qədər, ha? Dədəm deyib ki, mənim tükəm reklam elə də, pul qazanamıram. Bu, heç kim gəlib oranı tapanmır. Mən də deyirəm, axı, bu dədəm bizə ərzaq göndərəndə niyə onun hamısının üstündən rast varit etəl iyi gəlir? Dədəmin tükənini ələ salmı. Deyirəm, sən fikirləş görək ki, toya nəsə alacaq? Azma bax, deyirəm ki, uzaq baş deyərsən ki,
Cəmşid toyda babat işdi, oldu piyan. Pıl yazdırmaq yadından çıxdı. Babışı tanımırsan, ne? Toyun sabahsı günü, əlində nəmər dəftəri, bütün kəndə düşüb, o cəmaatdan pulunu yığmasa, mənə deyilsən demə. Eləyəcək. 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 Əslə dedim, eləyəcək. Onda bir şey fikir. Bir şey fikir. Mən nəmər mənim. Sən gev, yeyərsən. Mən gev, pul tapayım. Dədələ verəm, gev, yeyəcək. Mən bu mənə düşün sana. Yaxşı eləm burada. Buy. İş bitmir de, bitmir. Oy benim. Ay. Biraz oturum. Biraz oturum, nəfəs alım. Ay. Ay, nəfəsim kəsildi. Ay. Oy, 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 oy. Oy belim, oy belim, oy belim. Ay mələk, ay qızım, niyə oturmusan boş bekar? Cəmaat əldə ayaqdadır. Nə olur sən də bir işin qulpundan yapışsan. Dur ayağa, get o damın dalında bir kamaz kubik var, onları yığ bir qırağa. Kameramanlar axşam gəlib çəkəcəklər həyəti. Başa düşdün? Dur, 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 tez elə. Aa, nə deyir oturmuşsan? Mən beynim çönür də. Bir dəli şeytan deyir ki, bu zibilləri, bir də o kubikləri apardık beynə gəlin otağına. Mən deyir oturmuşsan, bekar o necə mənə yandır deyir. Aa, ay, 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 bilim, bilim, bilim. Ay mələk, yadıma düşdü qızım, o iş sənin üçün ağır olacaq. Sən belə elə, lomu götür, o təzə tikilən yarımçıq dam var, onu vur dağıt yenə. Yaxşı? Başı düşmək, mən onu niyə dağıdım ki? Dedim axı, kameramanlar gəricəklər. İşdir, şayətən işivi tez qutarsan, yorulub eləməsən, o dediyim işi görərsən, daşları yığarsan bir qırağa. Eşitdin? Mən getdim. Hə, mən beynim atır. Mələyin də beyni atırsa, deməli o gedib nəsə atışdırmalıdır ki, özünü sakitləşdirsin. Mən deyə işsiz oturmuşam, kim görür nə tapıram özümü. Bütün günü iş güc mələyin üstündə. Mələy, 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 mələy. Buyur. Bu kapı ömür boyu pis açıldı da. Ha, bundan istifadə edirsiniz, heç olmasa düzəldin daha bu kapını. Şu kapı bağlıdı. Maga, sen orada. Ha, düşmənim, dərbaşındır. Sen neydin sen orada? Ha, bura ne edilir bile? Kimmel girmişim de. Akşam toyundu, ben harada çıkmıyım, ben sarda hazırım. Ha, bildim də, axşam toydu, bildim, toy mənim deyir. Mən hələ çinməmişəm, sən indidən girmişsən çinməyə. Bütün kənd, el-oba çinib, mən bəy olaraq çinməmişəm. Mən bəyəm pis çinirəm. Elə çinməsən, ged öz evində, nə bilim, vannada quruşqa ilə başıma su tök çim də. Gələ burda çinməsən. Hə, mən kelimi tökməmiş, hər tərəm çıxandı. Belə, çinmədən bütün. Hə, çıxmırsan ki. Ha, yaxşı, eyb yox, nə deyirəm? Bilirəm, nə inəyərəm, eyb yox. Mən giyindin sən? Maga dedi ki, bu sənə gözəl yaraşır. Əslində, bu paltar kibisi məndə də var. Prosto Maga dedi ki, az o nə daz giyirsin, onun modu çoxdan keçib. Baxır kim giyinir də? Hə, əlbəttə, kanışına gərək adamın zövqü ola da. Zövqü ola. Qəşəngliyinə, yaxşı. Dilbə, niyə belə tez giyinib, bəzənib, düzənmişsiniz? Toya görünüşə saat var ona. Az yox, biz elə prosto giyindik ki, baxaq görə kökəlib eləməmişik ki, paltarı əlimizə yaxşı qalmır. Yaxşıdır, yaxşıdır. Şəxsən məndə heç bir problem yoxdur, amma gəlin elə biraz kökəlib, hə? Yox, nə sən kökəlməmişsən, nə də gəlin. Gözələ al da yaraşır, şal da. Başına örtüb, xara şal gəlin, yanağı üstə, qara xal gəlin. Nədə oxuyursa ki, yanağı üstə, qara şal gəlin. Ay maşallah, ay maşallah. Güya ki, indikilər qanır elə şal nədir? İndikilər bir metr parçadan bir yufqa tikirlər, bir qofta tikirlər, hələ üstəlib bandanadan mı deyim, abadakdan mı deyim, bax ondan da düzəldirlər. Mənə bax, başınıza dönüm, mübahisə eləməyin. Düzünə qalsa, heç birinizə yaraşmadı. Bilsə, zövqlər müxtəlifdir. Nə bilim, valla, olan deyirəm də. Sənə bir şey deyim. Deyim. Düzünə qalsa, heç bu danışıq da sənə yaraşmadı. Ay, sənin başına dönərəm. Bizə yaraşdı, yaraşmadı.
zərər yoxdur. Əsas odur ki, iki növ cavanlar bir-birlərinə yaraşsınlar. Təki. Yaxşı yadıma düşdü. Bu Ceyranın əri Cəmşid var ya, onu görməmsən. Bu bizim abış əti ona tapşırıb. Hə, ona görə soruşdum. Az biz nə bilək hardadır? Cəmşidi git arvadından soruş da. Ay xətəkar, Arifə bir işarə də bəsdir. Deyəsən xətrimə dəydi dediklərim. Maşallah Həsələn gendir, repertuarın da genişdir, çeşit çeşit. Maşallah. Az selfie eləyirsən bir baldızınla da elə də. Nə ola bir xalası ilə də eləsin də. Gəl, gəl sən də özümü dürt. Gəl. Çimin, çiminəyə doyunca çimin. Görüm susuz necə çimirsiniz. Dolamısınız siz mən. Toyum günü mənim günümə, saatıma bu hazırlaşmalıyım. Nə oldu? Abiş qağa. Hə? Abi ət üçün nə qayraq? Nəsən nə qayraq? O boyda 120 kiloluq, 120 kiloluq cöngə var orada. Kəsin, vırın manqalada. Onu da məndən soruşursan. Qağa. Nəzərinə çatdırım ki, o 120 kiloluq cöngə var ha. O saatda 120 ilə qaçırır. Ay, bayaqdan bağda tutamıram onu mən. Qaçdı oynayır, o qaçır, mən qaçıram. Hələ, bunun qaçmağa bir yanı. Mənlə gizdən paç oynayır. Gah o ağacın dalına girir, gah bu ağacın dalına girir. Gah o ağacın dalından çıxır, gah bu ağacın dalına çıxır. Mən nə varım indi? Bildim də, ay Cəmşid. Get nə istəyirsən oyna, klas klas oyna, yet düşü oyna, futbol oyna. O cöngəni tut, kəs. Toyda bir abırçılıq olmasın. İş tapşırmışam, ey sənə mən. İnanırsan ki, mən otacağım? İnanıram, get. Həmən söhüncəm. Mən nə qələt elədim, bunu iş tapşırdım. Andıra qalsın, suyu kim kəs da? Həmişə təmizlikdə. Deyəsən, köpüyün çox olub, ha, dermantin. Sən kəsmişsən, ha, suyu? Ha, mən su kəsənəm. Bəlkə bakdakı suyu qutarmısan? Ha, bakın suyu, nədir, yekə olaca bütün başım dadım, hamısı sabındır bədənim. Aş, iki dəqiqə yaxalanım, gedin də. Bildim də axşam, mənim toyumdur da bilirsən, mənim toyumdur. Ged evində çimdə, gir vannaya quruşqa ilə başı uyu, yaxalan çıx da. Ha, toy deyə deyirəm, açmışsan ki? Ha, yox, indi mən bağlamışam ki, mən açım, ağzımı açdırırsan. Axşam gələcəm, yiyəcəm, içəcəm, hə. Bir qəpi də pul salmayacam, görəsən. Bax! Arba, suyu qızdı! Məndən borc alma, dermantin. Pul salman lazımdır. Ha, abur. Abur. Hə. Bu şişlər silinməli deyə, bu teyxa tozun torpağın yağın içindədir bu. Hə, vermə, mən silim, vermə. Oğlum. Ələ salmısan mən? Niyə? Hə, mən şişsiləm halımdayam, ha ki, mənim toyum deyə bugün. Mən ələ çinməm kəmi, xəbərim var. Neyim indi mən? Necə neyim? Sən nə işəm, iş tapçırmışam mən sənə. Aşıq da bu işi. Mənim vaxtım yoxdur axı. Ha ki, mən şey deyib, bu Dilbərlə maralı salona aparmalıyam. Salonda nə işlər var? Evdə bəzənsinlər də. Ha, tökülmüşdür. Sən toxum çadır ki, onu Dilbərlə marala da görüm, nə deyirlər. Mangala ait nə varsa yığ hamısını ora. Xosov gəlsin, ondan xahiş eləyərəm. Gedim suyu açım. Çimimi. Ceyra, gəlmək olar? Hə, xala, gəlin, gəlin, gəlin. Qapını döyüm, daha biz bir ailənin üzvüyük. Mani olmadı mı? Yo, yo, elə sən qapını aç, probuyu gir içəri. Abuş, öylənməyə layiq oğlandı. Sağ ol, çox sağ ol, balamdan görəsən inşallah. Sağ ol. Xala, necəyəm? Yaxşıyam, qəşək bəzənmişəm. Gözəl bəzənməsə də gözəldir də. Deyir, gözəllər içirəsən, ey zülfü qarə bir dənəsən. Başına gəldi, hə? Qəşəng demə. Başına gəldi, xədə. Amma tələsmirsən, ey. Axşama gör nə qədər var, xərəb olacaq. Yox, indi elə bir məşq eləyirəm də özüm üçün, bəzənirəm. Axşam da Hasan da olsun da bilirəm ki, nəyi, harada, necə eləmək lazımdır. Qəşəng demə, qəşəng demə. Hə də, qəşəngsən, dedim də. Satdı, ərin ardadır. Abış dedi ki, ət işinə o baxır, bir iki tapşırığım var ona. Ərim elə bil ki, ət qovur. Ət qovurur? Qovurmur, ey. Qovur, əməlli başlı qabağına qatıb 120 kiloluq cöngəni qovur. Narahat olma. Ay, mənim o gözəl göyçək həyətə ulaşıb bir dənə kəpənək qovsun qovsun. Kəpənək? Dillər istə, uçan qaçan bir qayrısız kəpənəkdir. Yəni, narahat olma, o cöngəni tutacaq, əvvəl ağır tutacaq, kəsəcək onu. İşimiz var da, ət indiyə kimi kəsilməli idi, başa düşürsən. Yoxum, başım burax, nə görüm, mən necəyəm, nə tərəm, necə görsənirəm. Ceyran, qızım, balamsın, bax incimə.
Mən sözü düz adamın üzünə deyən adamam. Aha. Ona görə də çoxlarının məndən xoşu gəlmir. Mən səndən xoşum gəlir. Hə? İncimərsən ki? Yo, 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 yo. Çox biabırçı görünürsən. Əməlli başlı biabırçı? Əməlli başlı biabırçı görünürsən. Fikir ver özünə. Yəni, təsəlli yeri də yox. Ay, yox, yox, yoxdur. Sən belə elə. Mən gedirəm. Ərin gələn kimi dünən sroşlu mənim yanıma gəlsin. Deyəcəyim söz var. Yani biz de ki, tadı kırmızı yanak kırmızı, ne biz de ki, yalağımdan yere bir kan damı. Gözü kötü bir iş görürler. Heh, çim görüm ne tertimirsen. Sen elinle, ben hamama girebilmirim. Ha, indi ne oldu buna? Kim var orada? Ha, bir şey sen ha? Ha, benim. Xosu sensin. Sen ne iniyorsun orada? Ha, dermantın çıktı getirdi, sen girmişsin oraya. Ha? Hayda, hayda. Yakışılık yoktu ya da bunlara. Emeliye köme eliydim de üstüm başım toz olmuş değil. Dedim bir ne girim çimim de la. Ha, bildim de kardeş. Ben öz evimde, halal evimde girip çime bilmirəm. Bugün beğenmeyim ben. Çimesi adam benim, siz girmiş sonra. Ev yok. Sen de çim. Sen de çim. Alo. Xəyal abışdı. Necəsən? Sağ ol, sağ ol. Balalarından görəsən. Çox sağ ol. Sağ ol. Xəyal moyka boşdur. Yox, gəlin maşın üçün demirəm, özüm üçün. Şey, su kəsilib, istəyirdim gəlim ora. Hə. Hə, yaxşı, yaxşı, yaxşı. DJ Jose. Ba. Aşağı. Aşağı gel lan. Sen de sen kapıya bak. Ba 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 ba. Alka. Alka. Brena, Brena, Brena. Oldu, oldu. Ben oldum, gelin oldu. Çeçir, çeçir, çeçir. Ben... Sürem kardeşim sen ister. Bemem, bemem, bemem. Sağ ol, sağ ol. Hoşbaşt olsun, hoşbaşt olsun. Az. Hı. Melek. Hı. Ben musikçiler hanı. Gelmişler ya Dilber bacı. Prosta abışın anası ciblerine pul basıp yola saldı. Niye? Bu bilmirsən, bu qonşu mətləb kişinin 40 mərasimdə axı. Xala dedi ki, yaxşı deyil, ayıbdır da, bütün kənd bizi söyər. Məni qınayan nə çıxmaz iş var, bizdən çıxır. Mana hələ, bilsən kim oxşuyuruq, o 8-ci sinifdə oxuyan şagirdlər oraya bəzəyib düzənib, magitafonla yeni işənliyi qeyd edirlər, batoşun olaraq oxşuyuruq. Bir də sinif rəhbərimiz çatmır. Dey, sinif rəhbəri xeyr dua verir. Sən kim atdı söhbətin içində? Sən dindirən var. Bu yay Dilbər bacı. Niyə orada dayanmısınız? Keçin oturun da. Hə, keçir, keç, az keçin də, keçin. Gəlin, gəlin, keçin oturun. Yerləşin, yerləşin, alın, yerləşin. Yetki tapmısan ha. Mələ xanım, suvalarından görəsən amma tək gəlməyimə baxma, səndən iki adamın pulunu alacaq. Mənə daxili yoxdur. Keç otur orada. Mələ fabriyə iki dənə su var orada. Dağıdacaq o tərəfi, mən bilirəm, şuman eləyəcək oran. Cəmşid, sən mənim canım, da bu dəfə kebabları yandırıb eləmə, ha. Bacana, adamsın, adamlığın olsun, hə. Mən bir deyim ki, kebabları nə varsa yandımış, ha. Sən elə hər dəfə söhbətə bu cür başlayırsan, axırda da altını vurursan. Ayıf deyə, ayıf deyə, sən söz tapıram, mən sağ deməyə. Keçən dəfə sacda içalat qavırmışdım, pis idi. Poo, hansı o sacda şey qara qara turşuları oxşanları deyirsə, ha? Səhərə kimi mədəmin arasına yata bilməmişəm, bir. Cəmşid, bak bu dəfə də kebabı bugünə qoyacaqsansa,
Mən dedim, qardaş, abuşa deyim, cəmatə bu dönərlə ayran alsın versin. Maqa, sən Allah başını qədər, maman olmayın. Ged içinlə məşğul oldun, ha? Ged edin, xosturuma köməli, yazıq təhcə qalıb oradan. Pirdi pirdi ne eləyəm, dur, heyifdir, bu ət yanmasa, fırra. Pirdi pirdi, lazım böyle işlerim. Fırra, bak, sen yandırır, bak, fırra. Dümkan vermişsin, ha, mən işimi görün burada. Ha, dinləmə. Benim karım benim var orada. Yaxşı eləm, ha. Cevabı çək. Sakin. Deməli, mənim abuş qardaşım məlçü mənə tapşırıb. Artıq əsə şərikətlər eləməyin, tərbiyəsiz deyəni qapıdan qovacam. Beləliklə, bu gözəl gündə qardaşımı bir daha təbrik etmək istəyirəm. Abuş elə bir oğuldu ki, abuş namusdur, qeyrətdir, yuqarı, mətinli, belə hər tərəfli. Abuş mənim ürəyimdir. Alqış. Sağ ol. Ataşağa. Yenə başlayacaq da. Qonşumsan, dostumsan, sanım ciyərimsən. 100% pul istəyəcəyim məndən. Ay, abuş. Hı? Sən dodaqaltı nə danışırsan belə? Nəsə olub? Yox, ey, danışmıram. Gələn qonaqlara baxıram. Görüm, çağırdıqlarım gəlib hamısı. Nə danışma? Niyə? Heç elə belə istəyir, sən sus özüm bir dənə. Yox, ha? Yox, yox. Və bir şey demək istəyirəm, bir balaca bir haşiyədən çıxıb tez qayıdacaq amma. Deyir, bu pandemiyadan qabaq, bildiniz də yəni, nətər yaşayırdıq. Çox əla. Baxsa qalın gözləri doldu, bax. Çörə dəymə, çörə dəymə. Deməli, çox gözəl günlər yaşayırdıq. Amma bir gün, bir virus bizi güc elədi. Bizi saldı evə, çıxartdı evdən. Maskanı taxtırdı, çıxartdırdı. Nə varmalıyıq? Bizdə deyil ki, dünyada bu hadisələr baş verdi. Xülasə, sizdən xahişim və tələbim nədir, məclisin sahibi kimi. İndi bu dəqiqə çox gözəl də gündəyik. Və bu gündə, bu andan etibarən hamımız pandemiyadan öncəki günlərin xatirələrinə dalağın. Mən getdim. Sənə, buna bax, bu dəqiqə hər rifuruyub məndən pul istəyəcək. Alacaq o pulu məndən. Yenə nə danışırsa dodağı aldın? Yox, ayrıyım. Baxıram, görüm, yeməklərin hamısını qoyublar süfrəyə, onlara baxıram. Gəl, sən bir dənə sus üzüm, deyəm. Yaxşı, sus. İç, sən bunu iç. Ay, dərman deyil. Daldıq. Ben bu dalmaq bizə nə verir? Açığı ben dalsam da, gözüm çünkü məlçüsdəydi, gördüm ki, məsələn, axsaqır qəşə daldı. İndi kim nətər daldı özü bilər, amma mən şəxsən çox gözəl daldım və bu gözəl, hansı ki daldığım o gözəl günlərin yenidən abuşun toyundan sonra qayıtmasını istəyirəm. Ona görə abuşun şərəfinə bir gözəl alqış rica eləyəcəm hər birinizdən. Ataşağı, ataşağı. Və burada çəkilən şəkillərin hamısını Abuş Official səhifəsini təqiqləyirsiniz. Bir də hashtag toyum mübarək ki, mənim qardaşımı bütün dünya tanımalıdır ki, bu nə cür oğuldur. Hələlik bu qədər, amma bir şey də demək istəyirəm. Ümumiyyətlə, bu qədər ki danışdım, yaxşı da danışdım məncə, yaxşı tüş elədim və nə deyə bilərəm? Dermantin qardaş. Bir paşağın dörd oq. Sən dayı nə deyəcəksin? Dediyivi dedin də, imkan ver, bir ağ bir çək kimi, bir ana kimi mən də xeyir duamı verim də. Nə olar? Başda, başda. Elə bir, diqqət yoldaşlar, sakit, hələ yemirik. Elə bir şəxsiyyət yaxınlaşıb mənim yanıma ki, yaxşı deyib, çox sağ olsun. Bu qadın kimdir? Qalx ayağa buş. Xahiş edəm, qalx ayağa. Alqışlar bəyə bizə gəlsin. Sual təkrar eləyirəm, bu qadın kimdir? Bu qadın bu boyda abuşu dünyaya gətirən, bu boyda qadın. O, cəmat var, bəs edə, dərman. Balansı göstərəm. Balansı göstərəm. Dərman, dərman, dərman. Yaxşı, yaxşı. Təbrik edirəm, ana. Sağ ol. Hamı bilir ki, siz nə əziyyətlər çəkmişsiniz. Amma ən yaxşısı siz bilirsiniz. Gözünüz aydın olsun. Sağ ol, çox sağ ol. Zəhmət olmasa da bir balaca bir şirinlik də verin. Sizi aparacağım gəstiklərinizə. Bir Firuzə mahnısından ürəyinizi şad edin. Yaxşı, yaxşı, alı bunu. Allah mübarək eləsin. Bir dəyən görək də bir xeyir duamı verim də sən boşuma dönərəm. Əziz qonaqlar,
Hoş gelip sefa getirmişsiniz. Benim bu körpəmin, ay mama, bir cəciyimin xeyir işinə gəlmişsiniz. Hoş gəlib səfa gətirmişsiniz. Yiyin için şənlənin də. İcazə ver. Dərəsli məndə də narahat olma. Yaxşı, icazə ver. Bu manqitafonda bir dənə qəşəng oyun havası bəylə gəlini dəvət edeyim də oynamağa. Netka mənə bir 5-10 man. Firuzə, verəcəm bir axırda şeyləyəcəm mən. Firuzə, Firuzə. Firuzə, indi gəl burdan Firuzə. Kim gəlsinlə getmək istəyirsə get deyə Firuzə, vaxtımız azdır. Hoppa! Dur, abuş dur, ana, dur. Davale, davale. Baharımı kış etmişsen, beni derde duş etmişsen, gözlerimi yaş etmişsen, gelmişsen gülüm niye? Gözlerimi yaş yanda. Gəsdi, o günlər gəsdi. Söv, əsdi. Dermantin qardaş. Sağ oldu, sağ oldu. Peki, bu havanı dəyişəsən, ha, Dermantin qardaş. Ceyran, bu gəlin niyə ah paltar giymiyib, gəlinli paltarı? Abışın maması qoymadı. Niyə? Deyir, qonşuda yas var, ayıbdır. Yani ben toy eləmirəm ki, qambani eləyirəm. Çıt vırı, çıt mırığı göz çıxadı. Heç onun yanında yas yadına düşmür. Qonşu qədri bilən olub, yox bir yalandan risovka, risovka şeylər. Az ayıb deyə camatı da aralı-aralı otuzdurub. Pandemiyada da məsafəli olaq. Az səni yenə kim atdı söhbətin içinə, səni dindirən var. Sən özdə məndən məsafəli davran. Oy, məsafəli davran da. Yaxşı da toydu da, yaxşı da. Hörmətli qonaqlar, hörmətli qonaqlar. Deməli, bəyimizin anası, o müqəddəs ananın bir dənə də sifarişi var. Məldüz, düzdür, sahibi mən olsam da, şimdi sahibi bu insanlardır. Ona görə bir papuru gəlsin. Dur, qapısı qoyun. Ay, qızlar. Durun da, durun, niyə oturmuşsun? Gəlsin, musun? Dur, durun, oynayın. Musiqi gəlsin, oynayacaq. Usta, stolda bir şey qoymamız qalan. Sen ne gidiyorsun lan? Zor olmaz mı? Şakalak gibi oğlan ama. Bir gözü de baksın ya da gözü kapı karasın ya. Kabak pişirdin dayına ona göre. Yüzün öpüşürdün. Hadi kallarımla. Hadi de oynayalım. Gidelim, gidelim, gidelim. Gel, gel. Mağam. Sen arvadımın dili yaman uzağını bak. Onun dilini kesmek lazımdı. Ben yine başladım sana. Tuh da yok akı mıydı? Tuh, tuh, Mağam. Mən day sənin bacıbın acı sözlərinə dözə bilmirəm. Nədir, sən fikir ver, nədə maral bilirsən ki, bilə bilə eləyir. Mən damcı danışırdı. Şans yox, sən damcı, sən nə danışa bilər o? Mənim yanda səndən niyə danışdın ki o? Elə sənin yanda danışırdı. Allah bax, bir dəfə bacımdır deyir, mənim müdafiəmə qalxmışsan. Allahın marketində o gün mənə satıcı deyir ki, burada bir dənəsi sənin damcı danışır, deyir mi? Az ara danışırsan, o mənim daimi müştərimdir. Bir dənə Allahın o satıcısı qədər olmaz. Ne qardaş, buysun. Allah. Məndən danışırdı, hə? Sən nə danışırsan? Mənim yanda səndən danışa bilər maraqlı. Danışar, niyə danışmır ki? Hələ bir dəfə avtobusda mənim damımda danışır. Bu da mənim daimi qızımın qonşusunun sinif yoldaşı olur. O deyib ki, o qızın arxası danışır. O mənim qonşumun sinif yoldaşının dayısı qızdır. Sən necə o arvaz qədər mənim tərəfimi saxlamışsan? Mən o günümə güzər anına bax, sən ölməsən. Sən bundakı kinin gücünə bax, yamutmaz kimi şeyi. İki dəfə düzünə, iki dəfə tərsinə, nə tər düppə düz dedik ki? Sən buradan qan iyi gəlir. Görünün! Deməyin, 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 deməyin. Etmiş kızılı gülünü bu tası. Sen olasan dokuz oğul atası. Kız evini boyunu bükük görenden incimesin bey evinin kudası. Gidlerin yoktu sahibi yerde.
oğlanın yoktu tayı bir yerde. Görüm abek toyunu mübarek olsun, sağ dışına sol dışına borç olsun. Görüm abek toyunu mübarek olsun, sağ dışına sol dışına borç olsun. Anası 50 terfen dirige, Akay Bey ne durmuşsan yerige. Beyimizin tarifini demeye, aşık kardeş meydan senin derige. İgitlerin, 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 İgitlerin yoktu sahibi yerde. Bey oğlanın yoktu tayibu yerde. Görüm abek toyunu mübarek olsun, sağ dışına sol dışına borç olsun. Görüm abek toyunu mübarek olsun, sağ dışına sol dışına borç olsun. Sonra demeyin ki biz oynamadık toyda. Oynadınız. Gördüğünüz kimi oynadınız. Mən qoşulmadım. Mən niyə qoşulmadım? Çünki çox bərbad bir rəqs izlədim. Bərbad nədir? İyrənc. Çox biabuç idi. Yox. Başqasının toyunda hələ oynayarsan adamı qavalayarlar. Dilbər xanım, Şəkil xanım. Ən belə diqqətdən sizə baxdım. Buna oynamaqdır. Bu nədir bu? Lamışqa bağlayırsınız. Nədir bu? Mələk xanım. Elə bir razdatqada oynayır. Naqruska bildiyin naqruskadır. Belə olmaz. Bədən rahat olmalıdır. Hə, toy davam elə. Davam elə. Bir də zakaz saxlamaq məsələsinə gələr. Niyə zakaz saxladım? Mənim ulu babalarım tapıb bunu. Zakazı saxlamasan, bax, sizin kimi insanlar kişinin illər sonra olan toyunu bərbat günə qoyacaq. Zakazı vaxtında kəsmək başqa bir şeydir. Fermantin. Odur ki, babalarımızda yad elədik. Və baxın, rəqs nətər olur. Bir dənə yanıq kərəm. Ged oradan. Bax. Bax indi. Razminka çok önemli. Bastı, bastı. Valla. Benim özümə də bu çoxdur. Biabır olasan. İlk dəfə də tarixdə özü öz zakazını saxlayan adam kimi keçdim tarixə. Mən elə belə adam deyiləm. Odur ki, baxdırmirik, yediniz, içdiniz, dağım-dağım eləmişsiniz. Stolların şəklini də çəkmək lazımdır. Sən telefonla istifadə edirəm. Bir adam bəy gəlin qalxandan sonra stola toxunmasın. Kartinka, bir, iki, kartinka, üç. Dermantin, davam elə. Gül atma. Nə? Gül atma, bəl atma. Alqışlarınızla gül atmaya keçirik. Xoşbaxt olsunlar bir daha, oğlu qızda olsunlar. Gəlin ortaya. Götür, gülübü götür. Sizin tutmaz keçdirir. Sizə əziyyət çəkmir. Siz tutduğunuzu tutduz. Sayıram. Say. 2-1, turla, gəlsin. At da ürəyim. Yox, atmıram. Ay ürəyim, at ki, gedək boş qabı da sındıraq, gedək evə də. Yox, yox, atmıram. Niyə? Axı, israf eləmiş olur. Ay, mama. Can. Bu arvat da öyle. Yıxılan evin dirəyidir. Maşallah. Ak Murat burada. Alqış. Alqış. Söz olma. Dermantin, bir dənə vağzalı. Havayı vağzalı olur. Bəy səni, bir dənə vağzalı. Sən məndə pul qoymadın. Ala, ala gözün doysun. Fikrin pulda qalmasın, fikrini cəmlə. Cəmlə. Həyatdayım, səndən xəbər gözləyirəm. Sən də qulaq as, dəftərdən müğayət olur. Məndədir, məndədir. Absurd. Pulu yadından çıxardın. Yaxşı, yaxşı, yaxşı. Uzatma da, uzatma. Gözləyirəm. Davay, davay, davay. Vağzalı sədası. Alqış. Tutsun her yanı, qəlblərdən çəkilsin.
həsrət dumanı qoy yadına düşsün gəlin nişanım anacan yola sal Kimi yorulmuşam? Nece yorulmuşam ha? Otur. Otur. O kaygınlık. Biraz bir tarif. Cəmaat gəlinindən part-a-part necə yarıyır? Deyə bax, təzə gəlin, səsi də çıxmır. Mənim səsimi heç kim kəsə bilməz. Belə bir şey əsla olmaz. Mənim sözümün üstünə söz qoyma. Mən qoyaram, belə o yana da keçirəm. Aklına gələni, danışma deyirəm sənə də. Demişəm dayı, ya bu evdə mən qalaram, ya bu insanlar. Yaxşı, danışarım sənə. Bax, sonra da göz nəfsə inanmırlar. Gəlin gecə qapıdan evə girəndə boş qap sındırmadı ki, israfçılıq olmasın, boş qaplar lazım olur. Maşallah güldən sındırdı otaqda. Gəl görüm bura, bura gəl. Bax, cəmat oturub burada səssizindən çörək yiyə bilmirlər olar. Deyəsən, mama deyənlər düz çıxmır ha. Mənə bax, mənə bax, mənim təbim gəldisə, mən gərək nəyi var dalaşım? Evdə də adam varsa, burada iki variant var. Birinci evi dəyişmək. Nərmanov tərəfdə tanış makler var. Ay Dilbər bacı, mənə pulum var Nərmanovdan ev alım. Toydan da görmə, düz necə çıxdın? İstəyirsən, biraz yaxından zabrat tərəfdən tapaq. Yox, ikinci variant da var. Bunların hamısı evi tərk eləyir. İki saat vaxt verirəm, iki saat ərzində. Hər kəs bir nəfər kimi bu evdən çıxıb gedir. Mənim də sözümün üstünə söz gəlmir. Mənim də əsəbim soymamış, evdən də adamlar çıxmamış. Gedək, davamızı davam elətdirək. Gəl bura, gəl bura. Mən mamaya deyim, görüm səni hardan tapıb. Sən nədənsən, zamanı? Lan, yaxşı eləyəm. Kimi qovuysan sən? Mən bilirəm, kimi qovuysan sən? Sən öz başına sənsən, mən beynim xarab etsən zamanın üstündə. Nədə, nə olub? Nə səs üydə bu? Nə qarşısız burada? Gözünüz aydın olsun. Təzə gəlin bizim hamımızı evdən qovdu. Nətər? Necə? Nətər, evdən qovdu. Az bir dur-dura dur, oturun da görmürsən sancım tutub atacaq ala. Nə? Nətər? Təzə gəlin bizi bu evdən qovdu. Ay! Oldu! Oy! Oy! Sancım tutdur! Nə var, baxma? Ana olurum! Dur, kömək elə, qarbat ol! Zəngilə! Mən bacardım işte, ulaqım, mən nə var mı olamam? Skoruya zəngilə! At! At oradan! At oradan! Ne var burada? Seri! Ha! Seri! Nəfəs al! Seri! Nəfəs al, nəfəs al! Alo! Ha! Seri! Skorudu! Ana olur, ana!